Carl Friedrich Gauss 30 aprel 1777-ci ildə Braunschweig-də andan olmuş, 23 fevral 1855-ci ildə Göttingen-də həyata gözlərini yummuşdu. Görkəmli Alman riyazatçısı, astronom və fiziki bütün dövrün ən yaxşı riyazatçılarından biri, riyazatın kralı hesab olunur. Göttingen Universitetində oxuduğu müddətdə riyazata aid ciddi tədqiqat işləri aparmış və universiteti qutararkən Ədədi Tədqiqatlar adlı əsərini yazmışdır. Bu əsərdə kvadratik çıxıq nəzəriyyəsi, kvadratik formaların qısa ifadəsi, N dərəcəli tənliklər nəzəriyyəsi öz əksini tapmışdır. Gauss da başqa alimlər kimi paralel xətlərlə maraqlanmışdır. O, 18-ci əsrin sonunda Evklid həndəsəsindən fərqli başqa həndəsədən olmasının mümkünlüyü qənaətinə gəlmişdir. Gauss bu sahədə xeyli tədqiqat işləri apararaq varlığı mümkün olan həndəsəni antievklid həndəsəsi adlandırmışdır.